Azərbaycanda nikahlar azalıb, boşanmalar artıb. Bu barədə News 365 AZ-a Dövlət Statistika Komitəsində məlumat verilib. Qeyd edilib ki, Ədliyyə Nazirliyinin rayon qeydiyyat şöbələri tərəfindən bu ilin yanvar-avqust aylarında 33836 nikah və 14544 boşanma halları qeydə alınıb və ötən ilin müvafiq dövrü ilə müqayisədə əhalinin hər 1000 nəfərinə nikahların sayı azalaraq 6-dan 5-ə düşüb. Boşanmaların sayı isə 1,5-dən 2,2-yə qədər artıb.